Sarı şəhər bizim misilsiz xəzinəmizdir. Biz onun hər bir daşını göz bəbəyimiz kimi qorumalıyıq. Üzünüzü hayana çevirsəz, içəri şəhərdə tarixin bir göstəricisidir. Və Azərbaycan xalqının milli lideri Heydər Əliyev demişkən, içəri şəhər açıq səma altında bir muzeydir. Buranın hər bir güşəsi bir muzeydir. Salam, hər vaxtınız xeyirli olsun, əziz sirdaş həvəskarları. Bugün biz Ümumdünya Muzeylər Günü ərəfəsində sizə Bakının muzeyləri haqqında söhbət açmaq istəyirik və söhbətimizə açıq səma altında hər bir daşı, hər bir güşəsi muzey olan bir yerdən təqdimat edirik. Yadınıza gəlirsə, sirdaşın bir buraxılışı ev muzeylərinə həsr olunmuşdur. Bugün biz Bakıda yerləşən digər böyük muzeylər haqqında söhbət edəcəyik. Amma içəri şəhərə gələrkən nəzərə alın ki, hətta bu daşlar belə, bu döşəmələr belə, ətrafda göz gəzdirdiyiniz hər bir şey muzeydir və muzey eksponatıdır. Odur ki, içəri şəhərə gələrkən xüsusi olaraq diqqətinizi cəmləyin və bura ehtiramla yanaşın. Həm də çox diqqətli olun. Muzeylərə gələrkən evladlarınızı da özünüzlə gətirin və onlara burada gördüklərinizi izah edin. Muzey ekspozisiyalarına baxışı biz Qız Qalasından başlamaq istərdik. Bu, Bakının həm simvolu, həm də içəri şəhərin ən möhtəşəm abidəsidir. Uşaq zamanı Qız Qalasını ilk dəfə gördüyüm an yadıma düşür, hər zaman. Hər dəfə ona baxanda həmin o dövrü xatırlayıram. Maşınla Neftçilər prospekti ilə hərəkət edərkən birdən-birə binanın arxasından gördüyüm bu əzəmətli görüntü məni nə cür heyrət dalğasına bürüdüsə, indiyə qədər o hissdən çıxa bilmirəm. Mənə elə gəlir ki, Qız Qalası qədər möhtəşəm tarixi abidə Azərbaycanda daha yoxdur, nəinki Azərbaycanda. Dünyanın heç yerində buna bənzər möhtəşəm abidəyə mən rast gəlməmişəm. Qız Qalası müəyyən vaxtlarda növbə ilə düzülüb içərisini ziyarət edən insanlara qapılarını açan nadir muzey abidələrimizdəndir. Təşrif buyurun, hər bir daşına diqqət yetirin. Bu həqiqətən unudulmaz bir muzey görüntüsüdür. Nəzərə alın ki, 69-cu ildən etibarən o muzey kimi fəaliyyət göstərir və ilin müəyyən günlərində o qapılarını hamının üzünə açır. Xoş bir ruhla, xoş bir niyyətlə təşrif buyurun Qız Qalasına. Siz elə beləcə də oranı tərk edib gedəcəksiniz. Qız Qalası Azərbaycanın ən gözəl muzeylərindən biridir. İçəri şəhərə qoşa qala qapılarından daxil olduqda düz üzbəüzdə yerləşən zəncirli bina Hacı Məmməd Hüseyn Məmmədova məxsus olan bu mülkdə Azərbaycan Milli Elmlər Akademiyası Etnografiya və Arxeologiya İnstitutunun
Həm muzeyi, həm də sərgi salonu yerləşir. Təşrif buyursanız, çox maraqlı eksponatlarla tanış ola bilərsiniz. Burada həqiqətən çox dəyərli eksponatlar toplanıb. Muzey hər gün fəaliyyət göstərir. Ümumiyyətlə, bazar ertəsi istisna olmaqla muzeylər hər gün fəaliyyət göstərir. Səhər çağlarından axşama qədər muzeylərdə dəyərli məlumatlarla bələdçilər sizlərlə bölüşəcəklər. Təşrif buyurarkən bu yerlərdən yan keçməyin. Çünki içəridə tariximizi özündə əks etdirən maraqlı faktlarla rastlaşa biləcəksiniz. Yetər ki, sadəcə olaraq biganə olmayasınız və Azərbaycanın müasir muzeylərindən biri ilə Arxeologiya və Etnografiya İnstitutunun muzey və sərgi salonu ilə yaxından tanış olasınız. It's one of the ancient minarets in Old Baku, locating in the upper part of the palace. Would you say what kind of carvings they are all over? They are all over religious character with sayings taken from Quran. The old section of the city as well as the Khan's palace is surrounded by very ancient fortress walls. Are there many historical monuments in this part of the city? Oh yes, this part of our city is rich with many interesting monuments referring to the medieval Azerbaijan architecture. For example, you have the one. Şirvanşahlar Sarayının Əslində, muzey kimi təqdimatı məhz bu filmdə əyanı olaraq göstərilib. Həqiqətən, dünya əhəmiyyətli mədəniyyət abidələri sırasında Şirvanşahlar Saray muzey kompleksi əvəz olunmazdı. 32-34-cü ildə burada dağılmaq təhlükəsi aradan qaldırıldıqdan sonra hətta bir müddət Azərbaycan Tarixi Muzeyi salınması nəzərdə tutulur. 45-ci ildə Sadıq Dadaşovun rəhbərliyi altında burada bərpa işləri vüsət alır. Fəqət Sadıq Dadaşovun vaxtsız vəfatı ilə bu işlər bir qədər ləngiyir. Yalnız 1950-ci ildə bərpa işləri yekunlaşır. 1964-cü ildən muzey qoruq kimi fəaliyyət göstərməyə başlayır. 2000-ci ildə UNESCO tərəfindən Ümumdünya Mədəni İrsi siyahısına daxil edilən Dünya əhəmiyyətli mədəniyyət abidələrimizdən biri Şirvanşahlar Sarayı həqiqətən bir mədəniyyət incisidir. Muzey kompleksinə divanxana, türbə, şah məscidi, şah hamamı, Heyqubad məscidi, Seyid Yahya Bakovinin türbəsi və digər yerlər aiddir. Həmçinin 45-ci ildə dənizin dibindən Səbail qalası ətrafında aparılan işlər zamanı çıxarılan daşlar da Şirvanşahlar Muzey kompleksinin həyətində saxlanılır. Son bərpa işlərindən sonra isə muzey müasir texnologiyaların köməyi ilə daha zənginləşir və siz Azərbaycan tarixinin müxtəlif səhifələri ilə burada Şirvanşahlar Muzey kompleksində tanış ola bilərsiniz. Hökmən təşrif buyurun və siz gördüklərinizdən və eşitdiklərinizdən Azərbaycanın tarixinin nə dərəcədə möhtəşəm olduğunun əyanı olaraq şahid olacaqsınız. Xahiş edirəm, biraz yaxın gəlin, diqqətli olun. Bu, divanxananın içəri həyətidir. 14-cü əsrdə tikilib. Gördüyünüz bu tikintilər memarlıq sənətinin ən nadir nümunələrindəndir. Otaqlara fikir verin, çox nadir üslubdadır. Memarın adı məlum deyil, güman ki, yerli sənətkarlardandır. Şirvanşahlar Sarayından üz aşağı hərəkət etdikdə burada miniatür kitab muzeyi var. Zərifə xanım Salahovanın ömrünün böyük bir hissəsini həsr etdiyi və şəxsi kolleksiyalarının toplandığı miniatür kitablar muzeyində çox maraqlı faktlar var. İçəri daxil olaq və bu muzeylə də sizi ötəri də olsa tanış etmək istəyirəm.
2014-cü il oktyabr ayının 1-dən etibarən isə bu muzey, Miniatür Kitablar Muzeyi Guinness-in rekordlar kitabına daxil olub. Bu barədə xüsusi sertifikat da var. Muzeyin ilk eksponatı isə 1935-ci ildə nəşr olunmuş İvan Krılovun təmsilləridir. Bu kitabdır. Zərifə xanım Salahova həmin kitaba 23 rubl vəsait ödəmişdi. Və ən maraqlı cəhət odur ki, muzey bu gün də öz eksponatlarını zənginləşdirməkdə davam edir. İçəri şəhər metro stansiyasının arxasındakı darvazadan içəri şəhərə daxil olduqda gözünüzün qarşısında olan ilk yer Vahid bağıdır. Vahid bağında bir qədim məscid var. Çin məscidi. Çin məscidində qədim pul sərgisi nümayiş etdirilir. Bura çox maraqlı bir yerdir və siz Azərbaycan tarixinin müxtəlif dövrlərini özündə ehtiva edən pul nümunələri ilə tanış ola bilərsiniz. Həmin o yer, bax, buradadır. Nizami adına Azərbaycan Ədəbiyyatı Muzeyi 1945-ci ildə təsis edilib. Gördüyünüz bu gözəl görkəm məşhur Azərbaycan memarı Sadıq Dadaşovun əl işidir. Üçüncü dəfədən muzeyin binası, bax belənki, hala gətirilib. Azərbaycan Ədəbiyyatı Muzeyi həm tarixi, həm də ədəbiyyat inciləri ilə hədsiz dərəcədə boldur. Muzeydə bir neçə dəfə təmir bərpa işləri aparılıb. Onların bir qismi 59, digəri isə 70-ci illərdə. Ən sonu isə bir neçə il əvvəl aparıldıqdan sonra muzey hədsiz dərəcədə zənginləşib. Siz bura təşrif buyursaz, həm tarixə, həm də ədəbiyyata aid bir sıra dəyərli sənədlərlə tanış ola bilərsiniz. Ümidvar olduğumu bildirmək istəyirəm ki, biz də Sirdaş komandası olaraq Azərbaycan Ədəbiyyatı Muzeyi ilə sizi yaxından tanış edə biləcəyik. Həqiqətən, əzəmətli bir mülkdür. Debrun mülkü, bu işədə salınan ilk əzəmətli mülklərdən biri Von der Nonnen'in layihəsi əsasında inşa edilmiş binada hal-hazırda Azərbaycanın İncisənət Muzeyi yerləşir. Muzeyin təşəkkül tapması çox qəribədir. 1936-cı ildə Azərbaycan İncisənət Muzeyi təşkil olunur. Bir müddət bu muzey Nizami adına Ədəbiyyat Muzeyində və bir müddət Hacı Zeynalabdin Tağıyevin evindəki Tarix Muzeyində yerləşir. 1943-cü ildən etibarən muzey Rüstəm Mustafayevin adını daşımağa başlayır. 1951-ci ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Mir Cəfər Bağırovun bu evdə yaşayaraq öz evini Azərbaycanın İncisənət Muzeyinə təhkim etməsi maraqlı bir əhvalatla bağlıdır. Nə zamansa sirdaş olaraq biz bu əzəmətli bina haqqında və İncisənət Muzeyi haqqında içəridən sizə süjet təqdim edərkən və buraxılış təqdim edərkən bu barədə söhbət edərik. Sonralar İncisənət Muzeyinin binası genişləndi. 2013-cü ildə yenidən bir yenilik edildi və bu iki binanın birləşdirilməsi xüsusi yeni texnologiyalar hesabına baş verdi. İki binanı birləşdirən bu keçidin açılışına Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev və ölkənin birinci xanımı Mehriban xanım da təşrif buyurdular. Hal-hazırda İncisənət Muzeyi bax bu iki əzəmətli binadan ibarətdir. Binanın içərisində olan ekspozisiyalara bir çox insanların böyük töhfəsi olub. O cümlədən maraqlı bir fakt. Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadənin də, bilirsiniz ki, onun rəssamlığı da olub, çox gözəl bir rəssam olub, onun da müəyyən xidmətləri olub İncisənət Muzeyinin içərisindəki əsərlərin təşkil olunmasında. Muzeyə Azərbaycanın görkəmli rəssamları başçılıq etmişlər. Salam Salamzadə, Kazım Kazımzadə və digərləri